Salam. 44 günlük vətən müharibəsi dövründə Azərbaycanın haqq işinə mane olmaq istəyən ölkələrdən biri də Almanya idi və Almanya Azərbaycana qarşı qərəzini bu gün də davam etdirir. Təsadüfü deyil ki, Azərbaycanın təhqir müxalifəti məhz Almanya'da mərkəzləşib, orada qərarlaşıb və Almanya bu insanları, bu şəbəkəni müdafiə edir. Təhqir müxalifəti eləcə də Almanya'nın Azərbaycana qarşı qərəzi ilə bağlı söhbət etmək üçün Real TV-yə Yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxanı dəvət etmişik. Azər mən, xoş gördük. Sağ olun, xoş gündüz olsun. Azər mən, uzun illərdir bu söhbətlər gedir ki, söhüş müxalifəti məhz Almanya'da, Almanya müxtəlif şəhərlərində qərarlaşıb və Azərbaycana qarşı bütün təxribatlar məhz oradan gəlir. Bununla bağlı sizdə hansı məlumatlar var və bu vəziyyəti necə şərh edə bilərsiniz? Məsələnin təkcə söhüş müxalifətinin hansısa ölkədə şəbəkələşməsi və himayə olunmasında axtarmaq məsələyə geniş plandan baxmağa mane olardı. Burada bütövlükdə region və regionda aktiv oyuncular olan dövlətlərin hədəf alınmasından söhbət gedir. Və bu regionun əsas aparıcı dövlətlərindən biri də Azərbaycandır. Azərbaycanın da istər müharibədən öncəki tutduğu xətt, inkişaf, islahat, istərsə də müharibə dövrü və istərsə də müharibədən sonraki mövqeyi müəyyən dairələri dünyanın yönəldilməsində əsas iştirakı olan dövlətləri, qüvvələri narahat eləməyə bilməz. Bilirsiniz də, qaydalar necədir? Tabi olmayanda təzyiq eləyirlər. Azərbaycan da Prezident İlham Əliyev də dəfələrdən deyib, o cümlədən biz özümüzlə müşahidə edəndə görürük ki, Azərbaycan heç bir kənar gücün, heç bir kənar qüvvənin diktəsi olmadan özünə məxsus bir inkişaf yolu var və o yolu heç kimdən tapşırıq almadan, ötəşirik götürmədən özü dövlət olaraq çox uğurla həyata keçirir. Ərazilərimizin işğaldan azad olunması kimi, məsələn? Bu ərazilərimizin işğaldan azad olunması kimi və girişdə də dediyim kimi, hətta ondan əvvəlki dövrdə də istər siyasi məsələlərdə, istər iqtisadi məsələlərdə, istər geosiyasi məsələlərdə Azərbaycanın tutduğu xətt orijinaldır, özünə məxsusdur, öz maraqlarına xidmət edir, xalqın maraqlarına xidmət edir və regiondakı müttəfiqlərdən anlaşaraq, bərabər hüquqlu tərəf kimi anlaşaraq bu xəttə davam elətdirir. Və istər-istəməz bu bəzi güclərin, bəzi qüvvələrin xoşuna gəlməyə bilər. Ona görə Azərbaycanda bu şəkildə zaman-zaman təzyiqlər olur. Mən yeri gəlmişkən 2009-cu ildə sürh protokolları ərəfəsində və o sürh protokollarının müzakirəsindən sonra Azərbaycana və hakimiyyətə olan beynəlxalq təzyiqləri yada salmaq istəyərəm. Xatirinizdədirsə, fevral-mart ayları idi, 2009-cu ildə bir İstanbul samiti keçirildi və Amerikanın o vaxtki prezidenti Barack Obama da İstanbula gəldi və orada sürh protokollarının müzakirəsindən bağlı bir tədbir keçirirdi. Hillary Clinton, o vaxtki dövlət katibi, ABŞ dövlət katibi İlham Əliyevi İstanbula dəvət elədi. Və Azərbaycan prezidenti orada Azərbaycanın əleyhinə hansı bir proseslərin getdiyini bildiyi üçün, bunu sonradan geniş ictimaiyyətə də açıqlandı. Və həm də bir növ etiraz olaraq o tədbiri boykot elədi və belə deyək, Amerika prezidenti Obamanın dəvətini qəbul eləmədi. Və haqlıydı Azərbaycan prezidenti, heç şübhəsiz. Yəqin ki, tamaşaçılarımızın da diqqətindən yayınmayıb və nəzərindədir, yaddaşındadır sürh protokollarının Azərbaycan üçün, Türkiyə üçün nə demək olduğu. Və ondan sonra Azərbaycan hakimiyyətinə, Azərbaycan prezidentinə qarşı beynəlxalq mediada şantaj kampaniyası başladı. Proses oxşardı, bənzərdi. Çünki bu qərb dairələrinin adət elədiyi bir metoddur və bugün də həmən metod Azərbaycana, onun prezidentinə, dövlətimizə qarşı sərt bir formada, amansız bir formada və qeyri-obyektiv bir formada davam edir. Azərbaycan işğaldakı torpaqlarının böyük bir hissəsini azad edib, qərbin əlində
Azərbaycana, Türkiyəyə qarşı hər zaman təzyiq vasitəsi olan erməni deməli, separatizmi darmadağın olunub, Artsax ideologiyası, ideyası darmadağın olub və Azərbaycan 44 günlük müharibədən sonra özünün gələcəyini müəyyən edən dinç, hamar bir yola çıxmaq üzrədir. Nə etmək lazımdır? Azərbaycanı bu yoldan saptırmaq lazımdır. Bunun üçün də bu və ya digər formada Azərbaycana qarşı təzyiqlər aparılır. Və bu təzyiqlər, heç şübhəsiz ki, mən bir dəfə Facebook statuslarımın birində də yazdım, Qərb dairələri bu demokratiya əlcəyi ilə edirlər ki, iz buraxmasınlar, iz qoymasınlar. Demokratiya adı ilə, media azadlığı adı ilə, insan haqları deməli, argumentləri ilə bu təzyiqləri ayrı-ayrı dövlətlərə qarşı eləyirlər. Əslində, məqsəd tamam başqadır. Məqsəd heç də Azərbaycanda demokratiyanın bərqərar olması deyil. Azərbaycanda heç də media azadlığının azadlığını düşündükləri üçün eləmirlər. Məqsəd hər birimizə aydındır. Hər biraz ağıllı, normal düşünə bilən Azərbaycan vətəndaşına aydındır ki, çoxları xəritədə Azərbaycanın yerini göstərə bilməyəcək. Amma Azərbaycanda hansısa proseslərin pisliyə doğru getməyi ilə bağlı bəyanatlar verirlər. Söhbət siyasətçilərdən gedir, deputatlardan gedir və s. Bu prosesin arxasında yalnız Almaniyadır mı? O da xeyri suallar doğurur. Mənə görə bu prosesin arxasında yalnız Almaniya deyil. Bu prosesin arxasında yalnız o adı keçən şəxslər deyil, siyasi figurlar deyil. Məsələ daha qlobaldır. Həm Azərbaycana qarşı olan bu təzyiq dalğasının miqyasından söhbət gedir, həm də təkcə Azərbaycana təzyiq deyil bu. Azərbaycan 44 günlük müharibədə əsasən kimlərlə müttəfiqliyi elədi, bu işğala son qoydu? Qardaş Türkiyə ilə və Rusiya Federasiyası ilə. Və bu iki dövlət də istər Amerikanın, Amerika Birləşmiş Ştatlarının, istərsə də Avropanın ayrı-ayrı dairələrinin hər zaman hədəfində olublar. Bir növ bu Azərbaycana gözdağı vermək kimi, Azərbaycanın regiondakı siyasi partnerlarını, müttəfiqlərinə həm də gözdağı vermək üçün bu proses başlanıb və Azərbaycan dediyimiz kimi tutduğu haqq yolundan, normal yoldan, özünə məxsus o inkişaf yolundan döndərmək üçün bu təzyiq dalğası başladırıb və heç şübhəsiz ki, Azərbaycan cəmiyyəti bu məsələyə necə ki 44 günlük müharibədə dövlətlə birləşib cavab verdi, bu məsələdə də dövlətin yanında olmalıdır. Xalq onun ölkəsinə, onun dövlətinə qarşı xaricdən, kənar bir yerdən aparılan bu təzyiqə layiqlı cavab verməlidir. Çünki bu bir hakimiyyətin, bir prezidentin, bir iqtidarın məsələsi deyil. Bu xalqın məsələsidir, bu dövlətin məsələsidir və hər birimizin məsələmizdir. Bir müddət əvvəl xarici diplomatik missiyaların rəhbərləri, nümayəndələri Azərbaycan işğaldan azad olunmuş bir neçə rayonuna səfər etdilər Prezident İlham Əliyevin tapşırığı ilə və Prezident Administrasiyasının təşkilatçılığı ilə. Amma Almaniya səfiri bu səfərlərin heç birində iştirak eləmədi və məlumatlar bundan ibarətdir ki, Almaniya rəsmiləri, Almaniya hakimiyyəti buna razılıq verməyib. Bu faktın özü də Azərbaycanın bu məsələdə nə qədər haqsız hücumlara məruz qalmasının bir sübutudur. Sən niyə getmirsən? Xitabım səfirədir, biraz sadəlövçəsində səslənsə də, amma təbii ki, sual ritorikdir. Bəli. Nə üçün getməyəsən? Yəni, səfərdə məqsəd erməni vəhşiliyini görmək idi, öz gözlərlə görsünlər. Yəni, nəticə çıxarılması üçün o səfərə gedilməli idi, o mənzərə görülməli idi və şübhəsiz ki, bundan sonra da müəyyən nəticələr çıxartmağa, kimin haqlı olduğu, Azərbaycan tərəfinin mi, yoxsa erməni tərəfinin mi haqlı olub olmamağı ortaya çıxardı. Biz hamımız bilirik ki, Almaniya səfiri də, Fransa səfiri də, Amerika səfiri də bu məsələdə, Dağlıq Qarabağ məsələsində Azərbaycanın haqlı olduğunu çox gözəl bilirlər. İşğaldan azad olunmuş kəndlərimizdə, şəhərlərimizdə ermənilərin hansı vəhşilik törətdiklərini
detalına qədər bilirlər. Sadəcə olaraq onu bilmək və onu görmək bunlara sərf eləmir. Çünki erməni separatizmini, ermənizmi bunlar neçə illərdir müdafiə ediblər və bunların müdafiə elədiyi dırnaq arası bu dəyər, bu sistem necə bir anti-bəşəriymiş, necə bir anti-insanıymiş və o faktdan, o gerçəklikdən bunlar üzbə-üz durmağa bəlkə də utanırlar. Ona görə o səfərlərdən imtina edirlər. Necə geçsin? Müdafiə elədiyi tərəfin törətdiyi vəhşiliyə necə geçsin, baxsın? Və yaxud o gedib baxdıqdan sonra ona ünvanlanan suallara hansı formada cavab verəcək? O baxımdan deyirəm ki, bunlar münaqişənin ilk günlərindən kimin haqlı, kimin haqsız olduğunu çox gözəl bilirlər. Hər halda Almanya kimi bir ənənəsi olan, strukturları olan bir ciddi dövlətin Avropanın ən güclü dövlətlərindən birinin Dağlıq Qarabağ münaqişəsinin regional bir savaşın getdiyi bölgədə kimin ağlı, kimin ağlısı olduğunu bilməsi çox asan bir şeydir. Bu məlumatları almaq olaraq çox asan bir şeydir. Sadəcə olaraq bunlara sərf eləmir. Azərbaycanı haqlı tərəf kimi qəbul eləmək, Azərbaycanı haqlı tərəf kimi müdafiə eləmək bir çox qərb ölkələrində sərf eləmir. Bunun da səbəbi odur ki, Azərbaycan Türk və Müsəlman ölkəsidir. Və bu regionda bizim qurucu babalarımızın sözü ilə desək və Qərbin, Avropanın qorxulu röyasına çevrilmiş Turanın açarı Azərbaycandır. Azərbaycandakı istər dini baxımdan olan o istiqamət dövlətin müəyyən elədiyi, istərsə də milli ideoloji baxımdan olan o istiqamət bütün Türk müsəlman ölkələrindəki vəziyyətdən qat-qat yaxşıdır. Biz öz dövlətimizdir deyən tərifləmirəm bunu. Bunu Azərbaycana səfərə gələn istənilən ekspert, mütəxəssis, xarici qonaqlar hamısı bunu bu şəkildə təsbit edirlər, görürlər və deyil. O baxımdan kiçik bir ölkənin, 10 milyonluq bir ölkənin bu cür inkişafdan, sürətli inkişafdan irəli getməsi heç kimdən asılı olmadan, qərbdən, şərqdən, cənubdan asılı olmadan özünün müstəqil siyasətini istehsal eləyərək, necə deyərlər, onu yürütməsi təbii ki, heç kimi xoşuna gəlmir, heç kimi razı salmır. O baxımdan da Azərbaycan zaman-zaman bu cür təzyiqlərdən üzləşir və inanıram ki, hər dəfə olduğu kimi, bu dəfə də Azərbaycan dövləti də, cəmiyyəti də, siyasi qüvvələri də, mediyası da hamımızın üzərimizə yönəlmiş bu haqsız, allahsız təzyiqlərə mətanətdən sinə gələcəyik. Biz müsahibənin əvvəlində qeyd etdiyim kimi Azərbaycana qarşı təzyiq vasitələrindən biri də həm də orada mərkəzləşmiş və Azərbaycanın söyüş müxalifətli adlandırdığımız qruplaşmalardır və Almanya məhz onlardan Azərbaycanda həm daxili sabitliyi pozmaq, həm də Azərbaycanı ləkələmək, gözdən salmaq üçün istifadə edir. Almanya Sovet dövründən bu cür ideoloji təxribatların və qara piyar fabriklərinin əsas nöqtəsi stansiyası olub. Azadlıq radiosu, Amerikaya birbaşa bağlı olan Azadlıq radiosu Sovet dövründə haradan yayılırdı? Tarix daha eybəcər formada təkrar olunur. Bugün Azərbaycan dövlətinə qarşı olan o məlum şəbəkə də Almaniyadan qidalanır sözün müxtəlif mənalarında. Biz bunu da neçə ildir görürük. Amma o insanların bir şey yadına salınmalıdır ki, bu sənin öz dövlətindir. Sən hakimiyyətlə yox, dövlətinlə, xalqınla, gələcəyinlə mübarizə aparırsan. Sabah səni Almaniya dəstəkləməyə bilər. Və bundan sonra səni hansı aqibət gözləyir? İstər siyasi baxımdan, istər hüquqi baxımdan, istər mənəvi baxımdan, istər tarixli baxımdan, sənin, səndən olanların, sənin gələcək nəslini hansı, deməli, tənələr gözləyir? Bir bunu nəzərə almaq lazımdır. Bugün hansısa emosiyalara qapılıb, hakimiyyətin üzərinə gedirmiş kimi göstərib, amma əslində Azərbaycanı, onun maraqlarını vurmaq, baltalamaq, heç kimə baş ucalığı gətirir. Mən o insanlara da fürsətdən istifadə edərək buradan üzümü tutub deyirəm ki, bu oyunlarda iştirakçı olmasınlar.
bu oyunlarda Azərbaycanın ayağına balta vurmasınlar. Həm də öz gələcəklərini baltalamasınlar. Bu prosesin axırı çox pis olacaq. Həm onlar üçün, həm də onları dəstəkləyən, onları Azərbaycan dövlətinin üstünə qısqırdan qüvvələr üçün. Azər müəllim, minnətdaram sizə. Xatırladım ki, qonağımız Yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxan idi. Biz Azər bəylə Almaniyanın Azərbaycana qarşı qərəzli siyasəti, eləcə də söyüş müxalifətinin, söyüş şəbəkəsinin məhz Almaniyada mərkəzləşməsi və Almaniyanın onlardan Azərbaycanı ləkələmək, gözdən salmaq və daxili sabitliyi pozmaq üçün istifadə etməsindən danışırdıq. Sağ olun.